Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı Milli Məclisin deputatı Zahid Orusdur. Zahid müəllim, xoş gəlmisiniz studiyamıza. Salamlayırıq sizi. Zahid müəllim, ölkənin vəziyyəti ilə bağlı, durumu ilə bağlı həyəcanlı xəbərlər, həyəcanlı çox da şişirtməyək, bir qədər vəziyyətlə bağlı narahat edici xəbərlər gəlir. Mən istəyirəm ki, deputat olaraq, Milli Məclisin deputatı olaraq həm də sizin baxışınızdan izləyək bu ölkədə baş verənləri. Nə baş verir ölkədə? Buyurun, təsvir edin. Kamran bəy, şübhəsiz ki, bizim üçün bu vəziyyəti qiymətləndirmək bir qədər asandır o baxımdan ki, uzun illər ərzində İstər tənqid olunan hədəf kimi, eyni zamanda iqtisadiyyatın real vəziyyətini insanlarla təmaslarda görmək imkanlarımıza görə hazır ki, dövrü daha realist qiymətləndirməliyik. Mən bilirəm ki, sizin bu efirdə qonaq olan şəxslərin çoxu vəziyyəti böhran kimi həm idarə etmə sistemində, həm iqtisadi həyatda çıxılmazlıqlar kimi, məhz buna görə də hakimiyyətə çoxlu təkliflər vermək istiqamətində addımlarını atmaqdadırlar. Mən bunu böhran kimi dəyərləndirmək istəmirəm və real buna bağlı əsaslarım var. Böhran onda olur ki, hökumət orqanları öz funksiyalarını tamamilə yerinə yetirə bilmirlər, büdcə öhdəlikləri gerçəkləşdirilə bilmir, maaşlar, pensiyalar və s. kimi bütün buna bağlı öhdəliklər reallıqda həyata keçmir, insanlara dövlət, belə demək mümkündürsə, borçlu qalır və əvəzində vətəndaşların çağırışlarına da hökumət orqanları real cavablar verə bilmirlər. Klassik bu inqilabi nəzəriyyələri filanı bir kənara qoymaq istəyirəm. Yəni, yuxarılar nə dərəcədə idarə eləyir, aşağılar bundan necə idarə olunmaq tələb eləyirlər. Bunların yəni, ümumi kriteriyalarından çıxış eləsəm, deməliyəm ki, hazır ki, dövrdə İqtisadi maliyyə qeyri-sabitliklər mövcuddur. Yəni, elə bilin ki, SSR-nin dağılması zamanındakı bir formasiyadan başqasına keçid nə qədər cəmiyyət üçün ciddi tələblər ortaya qoymuşdursa, indi belə bir vəziyyətdəyik. Yəni, faktiki olaraq marksizmin baza prinsiplərinə geçsək, iqtisadi bazada çox ciddi dəyişikliklər olmalıdır. İqtisadiyyatın strukturu dəyişməlidir. Onunla davranan dövlət orqanlarının siyasəti köklü şəkildə fərqlənməlidir. Və bu avtomatik siyasi üst qurumda da müəyyən keyfiyyət dəyişiklikləri tələb edir. Ona görə də mən hazır ki dövrdə daha artıq dərəcədə hökumətin, yəni neft dövrünün hökumətinin real vəziyyətə uyğunlaşmaq üçün böyük dərəcədə cəhdlərin olduğunu görməkdəyim. Və yanvar ayı ərzində cənab prezidentin konferansı da müşavirə saysaq, 3 tədbiri ilə özünün komandasına, daha çox tənqid etdiyi komandasına verdiyi mesajlar bundan ibarətdir ki, qafanızda əvvəlki dövrdə sadəcə neft kəmərlərindən aldığımız böyük dollarların üzərindən asan pullara verdiyiniz qərar dövrü bitib, fərqli bir eradayıq. Qeyrman Qreyfin sözünü bu yerdə misal gətirməyim daha yerinə düşərdi. O, cənab prezidentin ilə bu fikrinlə səsləşən Qaydarovski forumda çox yaxşı bir açıqlamada bulundu ki, daş dövrü arxada qaldı, ona görə yox ki, insanların daşa ehtiyacı bitdi. Yox, yeni texnologiyalar, yeni yanaşmalar, yeni dünya görüş, yeni sistemlər, yeni farmasiya elementləri bunu zərur elədi. Neft deyrası bitməsi Azərbaycan hökumətindən, eyni zamanda cəmiyyətindən yeni yəni yanaşmalar tələb eləyir. Mənim üçün bu belə dəyərləndirilir və cəmiyyət də ona uyğunlaşmaq üçün addımlar atmaqdadır. Və o əvvəlki onu təmsil edən qüvvələrdən nə dərəcədə bu vəziyyəti dərk elədiklərini görmək istəyir. Və mən müşahidələrim onu göstərir ki, son 10 gün ərzində hökumət təmsilçilərinin bölgələrə getməsi, hər hansı bir növbətçi formal insanların real dərdlərini, sərini, ağrılarını, çətinliklərini bir kənara qoyan deyil, daha çox onu o müzakirələrə daşıyan tədbirlərlə, lakin təkcə bu deyil, yəni ölkənin sosial-iqtisadi həyatı bölgələrdə müşavirə ilə müəyyənləşməz. Cənab prezidentin son 4 aydakı fəaliyyətinin bəlkə də 70-80%-ni təşkil edən qərarlarla o mövqeyə gələ bilərik ki, həm hökumətin fəaliyyətindəki dəyişikliklər, həm elə kadr dəyişiklikləri, o cümlədən yeni iqtisadi qərarlar bizə imkan verəcək ki, bu çətinliklərdən çıxaq və sizin dediyiniz kimi ya həyəcanlı, ya ayrı-ayrı yerlərdəki o bəlli aksiyalardan da göründüyü kimi insanların həyati o ehtiyaclarının ödənməsi yönündə addımlar elə atılsın ki,
bu xüsusi böhranlara səbəb olmasın, sosial toqquşmalara yol açmasın, cəmiyyət bu transformasiyanı uğurla keçə bilsin və ən başlıcası qansız, qadasız olsun. Böhranla bağlı deyirsiniz ki, böhran olduğu ilə razılaşmırsınız. Böhran o zaman olur ki, dövlət təşkilatları öz funksiyalarını yerinə yetirə bilmirlər. Belə söylədiniz. Yerinə yetirə bilirlərmi Zahid müəllim? Və eyni zamanda söylüyorsunuz ki, bölgələrə gedir belə deyək, nazirlər və yaxud da ki, hökumət nümayəndələri. Bundan əvvəl də gedirdilər. Ancaq biz o tədbirlərin necə keçirildiyini bir jurnalist olaraq izləyirik və diqqətimizdədir. Öyrədilmiş adamlar, yəni icra başçısının icazə verdiyi adamlar yalnız içəri keçə bilir və icra başçısından şikayət olmaz. Orada olan problemlərin, əsas problemlər adətən kənarda qalır. Bir görüntü xarakteri yaradırlar. Doğrudur, bilmirəm. Prezidentin bütün bunlardan xəbəri var ya yoxdur. Ancaq əsas odur ki, əsas problemlər kənarda qalır. Yəni, insanları o görüşlərə buraxmırlar. İcra başçıların və yerli məmurların icazəsi olmur deyə. Və digərləri, belə deyək, biz hər şeydən razıyıq, o insanlar gedirlər və xırda problemləri işıqlandırırlar. Buyurun. Kamran bəy, əslində idarə etmədə konkret olaraq bəlkə də Yeni Azərbaycan Partiyasının əsas üstün mövqeyini nəzərə alınlar, deyə bilərdilər ki, bir partiyalı modeldə cəmiyyətin digər siyasi qüvvələrinin, hətta vətəndaşlarının mövqeyi aparıcılıq təşkil eləməz. Əsas cavab deyilik, bu partiya daşıyır. İcazə verin, hətta lap qüsurludursa, səhvdənsə o həyata keçirilsin. Və bir çoxları da ümid bəsləyirlər ki, bu dövlət ki, bir neft kəmərinin üstündə qurulmuşdu, yəni neft dövləti idi hətta, bu yeni vəziyyətə hazır olmayacaq, çox ciddi toqquşmalarla üz-üzə qalacaq və bu prosesi daşımaq ona çətin olacaq və başqa qüvvələr üçün də meydan açılır. Hətta bir çoxları bunu belə dəyərləndirirlər və açığı desəm, yaranmış şəraitdə onlar düşünürdülər ki, bəlkə bu təbii etirazlar ona yol açacaq ki, nəhayətdə yəni, onlar üçün hakimiyyət dəyişikliyi gerçəkləşəcək. Halbuki biz o bölgələrdə ya İsa Qəmbərin, ya başqasının portretlərini görmədik. Azərbaycan insanı o qüvvələrin rolunla, fəaliyyətinlə, öz taleyinin həll olunacağına da inanmır. Amma daha çox müsabat və AXCP partiyalarının üzərinə atdılar və bir neçə nəfər də onunla bağlı həbs elədilər. Çox mümkündür ki, belə bir məqam var, amma sualınızın digər tədbirlər nə qədər formal olur, əsaslı olur, ona da qayıdacaq. Amma belə bir yanaşma var. Əgər proses müsbət dinamikada gedirsə, hamı hər şeyi o cür görmək istəyir və ona uyğun təşkilatlanır. Proseslər o istiqamətdə indekslənir. Elə ki, mənfi bir hadisə baş verir. Tutaq ki, hər hansı bir bölgədə insanlar onun qiymətinin kəskin bağlaşmasına, çörəkdən asılı qalmasına, həmişə inqilabi mövzu olan çörəklə imtihana çəkilməsinə etiraz eləyəndə, onun içərisinə müxtəlif qüvvələr qoşula bilirlər. Orada icra hakimiyyətini ələ keçirmək istəyən də keçmişdə o icra hakimiyyəti başçısının qərarı ilə vəzifədən kənarda qalan da hər hansı bir müxalif təşkilat da və s. də o hərəkatlardan, o narazılıq dalğalarından öz maraqları üçün istifadə eləmək istəyirlər və qeyd etdiyiniz kimi o bəyanatın o elementini tam belə deyək, necə deyirlər, görməzdən keçmək də istəmirəm. Amma əsas bu bir nöqtədir bizim üçün. Ən vacib məsələ vətəndaşın, yəni siyasi mənsubiyyətli ya qeyri-mənsubiyyət qaldırdığı problem yerdə nə qədər doğrudur? Biz də o mövqədəyik ki, insanlarımız haqlıdırlar. Məsələn, ikinci tərəfi, nə qədər o dövlətlə münasibətlərə gəlib çata bilir? Yəni, sizin dediyiniz kimi, müşavirələrə, lap belə deyək ki, meydanda icra başçısından üz-üzə qalarkən o nə qədər bu məsuliyyət, real vəziyyətin məsuliyyətini anlaya bilir? Bu sahədən problemlərimiz var. Açıq demək lazımdır ki, idarə etmənin yeni mərhələsini qurarkən islahatları böyük bir miqyasda həyata keçirmək vəzifəsi qarşısında olarkən bunu əvvəlki o qüsurlarla işləyən və böyük neft pulları fonunda əməlləri çox da görünməyən amma indi cəmiyyət üçün daha realist belə bir mənzərədə fəaliyyəti qabarıq ortalıqda olan bu qüvvələrin problemlərini biz indiki sosial-iqtisadi o qeyd etdiyimiz o çətinliklərin üstünə gəlməliyik. Həqiqətən də belədir. Açıq demək lazımdır ki, bir sıra yerlərdə qeyd etdiyiniz kimi o müşavirələr real olaraq xalqın səsinin eşidilməsinə imkan açmır. Ancaq o biri yandan dövlət başçısının cəmiyyətin rəyini bilməsi üçün barometr təkcə müşavirələr deyil.
kifayət qədər böyük informasiya mənbələri var. Çox şükürlər olsun ki, 2015-ci ildə Eldar Mahmudovun bandit dəstəsinin timsalında o mühüm bir qurum dövlətlə vətəndaş arasındakı böyük ziddiyyətləri yaradan o təşkilatın da fəaliyyətinə son verilməyi səbəbinlə indi cəmiyyətlə əks əlaqə sistemi işləyir. Yəni, bu nəzəri ifadəni daha sadələşdirsəm, insanların düşüncələri, tələbləri, çağırışları ölkə rəhbərliyinə çatır və mən hesab edirəm ki, idxal-ixrac əməliyyatlarındakı dəyişikliklərdən tutmuş, maliyyə bank sektoru ilə bağlı qərarlara qədər, o cümlədən xüsusilə də əhalinin əmanətlərinin sığortalanması ki, ay insanlar narahat olmayan kütləvi olaraq əgər 6-10-da 5 milyon əmanətçi öz 9 milyard manat pulunu banklardan geri çəkmək istəsə, bu doğrudan da bank sisteminin çöküşü olar və siz bundan yalnız ona görə edəcəksiniz ki, Vahid Bankın taleyini yaşamaq qorxusu var içərizdə, dövlət komersiya, qeyri-komersiya olmağından sonra bunun hamısını da sığortalayır. Ona görə də mən hesab edirəm ki, bölgələrə gedən insanların dövlətçilik təfəkküründən, hazır ki, vəziyyətin o, reallığını dərk eləmək qabiliyyətindən, dünən qüsurla işləmişik, səhvlər olubdur, amma dövlət başçısının gücü bizi xilas eləyib, prezident amili, ona ictimai o məhəbbət bizim əməllərimizə görə cəzalandırmaqdan bizi xilas eləyib o təfəkküründə yaşayanları daha real bir vəziyyət təklif eləyir. Bu, əslində, bir çoxları üçün şansdır. Ancaq mən bunu obrazlı şəkildə belə ifadə elədim. Cənab prezident xalqın, o etiraz eləyənlərinin, real cənab prezident güclü bir liderdir. O ölkənin beynəlxalq əlaqələrini çox uğurla daşıyır. Azərbaycanın buna qədərki dövrdə mühüm çətinliklərdən xilas eləyib. Lakin eyni zamanda ayrı-ayrı kadrların çox ciddi qüsurları, nöqsanları, hətta cinayətləri var. Bu etiraz səslərindən o yararsız məmurlardan xilas eləmək üçün istifadə imkanları yaranırdı. Yəni, belə demək mümkündürsə, sadəcə dövlət başçısı qərar verir, o məmur da, o nazir də bundan narazı qalır. Yox. İnsanların mövqeyi burada əsaslı olur. Hətta deyilmədi ki, icra başçısının fəaliyyətinə belə qiymət veriləcək ki, sən nə qədər investisiyanı real qura bilirsən, nə qədər Azərbaycan bölgələri paytaxtın boğazında yük kimi daşınar. Nə qədər bu olacaqdır, neçə illər davam edəcəkdir. Əgər bölgələrin doğrudan da iqtisadiyyatı qurulursa, onun əhalisinin müdaxili məhsulda bir pay varsa, bu rayonun büdcəsində hiss olunmalıdır. Nə qədər dotasiyalar verilə bilər. Və mən elə düşünürəm ki, buna uyğunlaşa bilməyən çoxlu icra hakimiyyəti başçıları bu prosesdən kənarda qalacaqlar və biz yeni bir mərhələyə daxil olacaq. Deyirsiniz ki, neft erası bitdi və bu yeri gəlmişkən ötən ilin sonlarında da Prezident İlham Əliyev belə bir nefti unudun deyə bir kəlmə işlətmişdi. Amma son belə deyək, hökumət yönümlü və yaxud hakimiyyətdə olanların fikirlərindən biz belə olacağını gözləmirdik. Yəni, belə bir məntiq çıxır. Yəni, onlar fikirləşirlər ki, onlar belə də deyirlər. Bu, dünyada baş verən qlobal böhranın bir hissəsidir ki, Azərbaycanın da təsir edir. Yəni, təxminən sitat belədir. Bəziləri isə əvvəlcədə, misal üçün, elə Milli Məclisin özündə də bunu səsləndirən insanlar var idi. Ekspertlər, hansı ki, deyirsiniz ki, verilişlərimizi izləyirdiniz burada və bundan əvvəlki verilişlər də həmişə deyirdilər ki, neftə söykənmək olmaz, qeyri-neft sektoru inkişaf etməlidir. Niyə Azərbaycan hökuməti neft erasının bitməsinə hazır deyildi? Çox yaxşı sualdır. Kamal, bilirsiniz, bunun böyük tarixi var. Norveç 1970-ci ildə Şimal dənizində bu nefti kəşf elədi. 69-da bəli. Bəli, 69-70-ci illərdə və proses də bizim kimi getmədi. Orada transmilli şirkətlər prosesə qoşuldu, yəni o işə qoşuldu və əsas kapitalı, investisiyanı onlar gətirdilər. Və qeyd etdiyiniz kimi, ona qədərki dövrdə də iqtisadiyyat kənar sektorlar üzərində qurulmuşdu. Hər halda Norveç xalqı 70-ci illərə qədər sağ-salamat gəlib çatmışdılar. Azərbaycan insanlarının timsalında 1848-50-ci illəri saysaq bu yana, Bakı nefti həmişə cazibədarlıq mənbəyi olubdu. Əhalinin də bura gəlməsi üçün dünyanın güclərinə də transmilli şirkətlərinə də. Yəni, Nobel-i, Rothschild-ləri, Morganları və s. ötən əsrin əvvəlində kimlərsə bura cəlb edirdisə, tutaq ki, bizim Murtuza Muxtarovdan tutmuş ki, müxtəlif insanlarımıza. Amma Azərbaycan insanı əyalətdən bura gəlirdi, bilirdi ki, neft-qaz sektoru onu dolandıracaq, yaşadacaq. Və gördüyünüz kimi də 100 minlərə qədər insan o sektorda cəmləşibdir. Amma bu və digər formada neftin damlaları
Hətta ən ucqarda heyvandarlıqla məşğul olan yəni bir çoban üçün də bir faydası olub. Yəni onun da büdcəsinə deməli hər hansı bir şəkildə təsir eləyib. Bundan xilas olmaq o qədər asan deyil. Elə bilin ki, şadlıq evləri sistemidir. Yeməyi nə qədər çox süfrəyə toplayırsansa, sən təsəvvür elə ki, süfrədə heç nə yoxdur. Demək, psixoloji olaraq insanlara çatmır. Yəni, nefti unudun mesajı böyük pul kütlələrinin gəldiyi dövrdə o qədər də asan deyil. Siz dərhal deyə bilərdiniz, iqtisadiyyat şaxələnməyi üçün mütləqmi biz New York kotirovkalarının 25-30 dollara düşməyini gözləməliydik? Cavabımı belə verə bilərəm. Əslində, neftdən biz maksimum dərəcədə bəhrələnməyə nail olduq. Yəni, 90-cı illərin ağır sovet, yəni sovetlərdən sonra qalmış o iqtisadiyyatı bərp eləməyə bizdə hansı vəsaitlər vardı ki? Bəlkə ondan əvvəlki hakimiyyətlər böyük büdcə imkanları qoyub getmişlər və yeri gəlmişkən, onların da alternativ siyasəti yoxudur. Onlar da hələ də ağrı ilə deyirlər ki, 30 iyunda konsorsium toplaşacaqdı, bunu Pənah Söyənin dilindən dəfələrlə işlərsiz və ideya fikir generasiyasına görə ən güclülərdən biri, yəni müxalif cinahda odur. O deyir ki, biz devrildik. Yəni, bu neft naminə görə. Təsəvvür edin ki, onlar hakimiyyətdə qalırdılar, müqavilə də baş tuturdu. Onların da böyük dərəcədə vəsaitləri yenə neftdən gəlmiş olacaqdı. Və Qarabağ müharibəsinin ağır nəticələri, aradan qaldırmağa bizim hansı başqa yollarımız vardı? Elə hesab edirəm ki, biz infrastrukturun bərpası, elektrik enerjisinin generasiya gücü, paylanmalardan hələ mən danışmam, yaranması, müxtəlif su mənbələrinin bərpa olması, xarici əlaqələrimizin qurulması, məktəbin tikilməsi, xəstəxananın bərpası, diaqnostik mərkəzin deməli inşa edilməsi, xaricdə oxuyan tələbələrimiz üçün o neftdən müəyyən qədər istifadə edə bildik. Siz dərhal deyə bilərsiniz, itirilmiş fürsət oldu mu burada? Yəni daha çox israfçılıq oldu. Bunlar olub. Bunu inkar eləmək mümkün deyil. Amma bunlarla yanaşı xeyli vəsait var idi ki, onu da qeyri-neft sektoruna cəlb etmək olardı. İqtisadiyyatın digər sahələrini şaxələndirmək olardı. Bunu görmədik. Bəli, buna səbəb o oldu ki, iqtisadiyyat ilk dövrdə o ayrı-ayrı qüvvələrin ki, bura gəlməsi fonunda, məsələn, Azərsun kimi, texnologiya bunlardaydı. İlk də gələn kimi də bunlar ölkə daxilində, istehsalat sahəsində, daxili dövriyyədə monopolist bir mövqeyə yiyələndilər. Və indi siz təsəvvür edin ki, elə idxal və ixrac da belə baş verdi. Yəni, ayrı-ayrı məhsullar müxtəlif şəxslərin əlinə belə keçdi. Onlar bu yöndə deyirlər ki, İsveçrəyə siz filan məhsulları apara bilməzsiniz. Çünki daxili bazar elə qorunur ki, sanki təbii monopol prosesi baş verir. Halbuki bizdə təbii monopol yalnız Azərişıq, Azərqaz və s. sektoru saymalıdır. Bunlar təbii monopol deyirlər, bunlar süni monopoldur. Daxildə rəqabət prinsipinin pozulması ilə baş vermişdir. Ona görə də etiraf eləmək lazımdır ki, bəli, bunlar etirilirdi, amma bu ekspert son dərəcə dahi idi, strateji düşüncəyə malik idi, bunlar bilirdi, dövlətsə minimum səviyyədə özünün Harvardlı tələbələrindən, beynəlxalq iqtisadi sistemi bilən insanlarından heç tamamilə məlumatsız idi. Belə bir eyfarəyə qapılmışdı ki, biz ərəb ölkələriyik və daim torpağın altı, torpağın üstündəki insanları yaşadacaqdır. Belə bir illüziyada qapılmamışdı. Mənim bir dövr üçün hazırlıqlar vardı. Amma gerçəkdən də dünyada neft həmişə müharibələrin simvolu olmuşdu, qanın simvolu olmuşdu. Bu dəfə də neftə qarşı birləşmə baş verdi. Kəmran bəy, nəyi biz məsələn deməliyik? Əgər Amerika özünün 40 illik özünə qarşı tətbiq elədiyi, belə demək mümkünsə, embargonu neftin qiymətinin ən aşağı dövründə götürür. Daha biz kimi inandırmalıyıq ki, neftə qarşı dünyəvi birləşmə var. Belə bir o zaqavar nəzəriyyəsi var, qəst nəzəriyyəsi var. Ona görə də Azərbaycan həqiqətən də belə bir vəziyyətdə yaxalandı. Ancaq mən buna ikili bir səviyyədə yanaşıram. Düşmən kimi baxanlar vardı ki, neft bu hakimiyyətin resursu kimi onun dayaqlarından çıxandan sonra yaranmış maliyyə-iqtisadi xaosu fonunda bu hakimiyyətin varlığına son qoyulacaqdır. Bu iqtidarın canı ancaq neftdədir. Bu, düşmən yanaşmasıdır və belə sevinci qəbul eləmir. Amma ikinci bir yanaşma var. Mən elə gəlir ki, onlar Azərbaycanı istəyən adamların düşüncələridir ki, artıq biz hətta nəinki hökumət, deyək ki, onlar nələrsə yanlış planlaşdırırlar. O cümlədən insanlarımız öz qafalarındakı o neft buruqlarından da xilas olmalıdırlar. Qolumuzdakı saat, gəzdirdiyimiz iPhone telefonlar, mindiyimiz Mercedes maşınları, toylarımız, yaz iqtisadiyyatımız, evladımızın dünyaya gəlməsi, hərbi xidmətə yola salma, onu qəbul etmə,
və s. kimi şərqi buxovlayan mənasız və yalnız xərç iqtisadiyyatı kimi çiynimizdə daşıdığımız bu mənasız xərclərdən də xilas olmağa bizə imkan verəcəkdir. Ona görə də mən deyirəm ki, Bakıya gələn insanlar, hansı ki, ərazisi cəmi bu paytaxtımızın 2,1 min kvadrat kilometrdir, yəni 2100 min kvadrat kilometrdir və bu 2100 kvadrat kilometrə 4 milyon əhali sığışır. Bəli. Və onun da sosial-iqtisadi yükü bu paytaxta daşınır. Əhalinin digər 4 milyonu isə işğaldan sonraki ərazimizin 69 min kvadrat kilometr olduğunu nəzərə alsa, yəni 20% ərazimizin buradan çıxsaq, bu halda yerdə qalan o 4 milyon insan ki var bölgələrdədir, hansı ki 1 milyona qədər iş yeri potensialı məhz oradadır, nəhayət ki, insanların ekoloji təmiz o bölgələrə qayıtmağına imkan verəcəkdir. Yetər ki, o adamlara mani olmasın. Yetər ki, kimlərdənsə dinmə ver və tövcü tələb eləməsin. Yetər ki, icra hakimiyyətləri vətəndaşın üzərinə baskı yapmasın. Özlərini orta əsrlərin feodalları kimi aparmasınlar. Bu halda onlar başa düşməlidirlər. 90-cı illərdə Ulu Öndər ayrı-ayrı şəxsi çağırıb icra başçı təyin eləyəndə, məsələn, Ağa Dayılar, Daş Dəmirovlar, Elman Allahverdiyevlər, Aslanovlar, onlar o regionda sabitlik yarada biləcəksən mi formuluydu. 2000-ci illərdə quruculuğa qadirsən mi? Amma bunlar sonradan gedib ayrı-ayrı sahibkarların vəsaitlərini alıb, hər dəyişən başçı özünlə qoltuğuna vurub gətirdiyi Al Capone-la qurmağa çalışdılar. Amma bununla da müəyyən faydalar oldu. Biraz insaflıları, biraz mürvətliləri, biraz qanunu tanıyanları, biraz dərk eləyənlər ki, rəhbərliyi elədiyim bölgənin insanları məndən razı qalsınlar. O cəhətdən o quruculuqlar gedib. Üçüncü yerə də başlanır. Yəni, qeyd etdiyiniz o neftdən sonrakı post-neft dövrünün hakimiyyəti və yaxud post-neft dövrünün icra orqanları. Mənə gəlir ki, bu müxtəlif qurumlardan bizi azad eləməyə imkan verəcəkdir. Yeri gəlmişkən deyim ki, əhalinin 100 min nəfərinə düşən məmur sayına görə biz rekord qırırıq. Bu tamamilə yanlışıdır və bu şişmiş aparatlar, çox böyük xərclər, o xərclərin də real sektora qoyula bilməməsindən yaşayırdıq biz. Məmurların sayı azaldıqca iş yerləri artacaq. O cümlədən cənab prezident bir çoxların gerçək olaraq o oğru əllərini kəsir və gerçəkdən də məhz iqtisadi sistemlər vasitəsilə o problemləri, iqtisadi qərarlar vasitəsilə o nöqsanları, o qüsurları, o cinayətləri aradan qaldırmağa çalışır. Ona görə də mən hesab edirəm ki, insanlarımız ki, bölgələrə daha kütləvi, belə deyək, köçü başlanır. İnsanlar artıq düşünürlər ki, Bakıda 200 manat verib, kirayəkeş qalıb, valideynin boğazına yükə çevrilməkdənsə, onun üçün gözləyən o torpaq var. Yəni, resurs nədir? 1 milyon iş yerini mən haradan elan edirəm? Bu, saxta statistika deyil. Yeri gəlmişkən, bizi ciddi şəkildə, yəni, təhdid edən maraqlarımıza ziyan vuranlardan biri də elə statistikamızdakı xeyli yanlışlıqlar və şişirtmələrdir. Ancaq torpaq var. Peyğəmbər əleyhissalamımızdan bu yana onu Xəzərdən, neftdən, hərçənd heç onda nə neft vardı, nə də Xəzərin varlığı o şəkildə bilinərdi. Daha qiymətli sərvət torpaq sayılıbdır. Torpaq var, əmək vərdişləri var, təsərrüfat qabiliyyəti var, 100 illik, 1000 illik təcrübələrimiz var. Yetər ki, onu çox uğurla gömrük rüsumlarını, vergi dərəcələrini yaxşı tənzimləyərək daxili bazarı elə qurasan ki, kəndli öz məhsulunu normal bazara çıxara bilsin və onun üzərinə hər hansı kənar qara tələblər qoyulmasın, o hiss eləsin ki, dövlət maraqlıdır ki, bu məhsul bolluğu yaransın. Sizi əmin edirəm ki, maksimum 2-3 il ərzində artıq iqtisadi dayanıqlıq təmin olunacaq və Azərbaycan bu neft iynəsindən və sizin dediyiniz Holland sindromundan da xilas ola biləcək. Torpaq var, ancaq bu vaxta qədər də var idi zaten torpaq. Həmin o insanların Bakıya gəlməsinin səbəbi o idi ki, onları heç torpaqla da belə işləməyə imkan vermirdilər. Özünüz bilirsiniz, Zaqatalada, misal üçün, qoz fındıq bölgəsidir, bilirsiniz. İnsanlar öz fındıqlarını çürütməli olurdular, çünki onların o qabiliyyəti imkan vermir ki, onu bazara çıxarsın. Yəni, monopolistlər onun qarşısını kəsirdilər. Ya bu qiymətə mənə satmalısan,
ya da biz səni qoymuruq bunu bazara çıxardasın. İqtisadi böhranla, böhran məsələsi ilə dediniz ki, ümumiyyətlə razılaşmırsınız. Ancaq ekspertlər deyirlər ki, Azərbaycanda iqtisadi böhran da var, iqtisadi böhrandan da bunu əmələ gətirən siyasi idarə etmə böhranıdır ki, hansı ki bu vaxta qədər düzgün idarə etmənin olmamadığı və bu əngəlləri nəzərdə tutaraq yəqin ki bunu söyləyirlər, həmin o monopolistləri və həmin o yerli məmurların özbaşınalığını nəzərdə tutaraq söyləyirlər ki, onların imkan verməməsi həm də yəni bu siyasi böhranın ortaya çıxardığı iqtisadi böhrandır. Və eyni zamanda sualın ikinci tərəfi də budur ki, verilişlərimizə baxdığınız deyirsiniz, təklifləri də yəqin ki eşitmisiniz. Təkliflərlə razılaşırsınızmı? Hökumətin atdığı addımlarla razılaşdığınızı demişsiniz. Amma təkliflərlə də razılaşırsınızmı? Buyurun. Kamran bəy, əslində dediyiniz kimi torpağın o resursa çevirə bilməməyin problemini gerçək şəkildə yaşamışıq. İndi onu inkar edə bilmərik. Yəni, kənd təsərrüfatı sferasına qoyulan 1 manatlıq pul kütləsi investisiya 4 manatlıq dəyər yaradır, əlavə dəyər yaradır. Yəni, 5 manata çevrilir. Bunu bizdən əvvəl kəşf eləyib qutarıblar. Yəni, müasir iqtisadi o qabaqçıl ölkələrin həyatından bunu dəfə-dəfə misallarını gətirmək mümkündür. Məsələn, bu günləri Hollandiyada süd ixracından yaxud da ki, taxıl istehsalından hansı ki, sentineri 1 hektardan deməli 100 sentinerdir. Bunun fonunda biz torpaqda indiyə qədər yürütdüyümüz siyasətə görə bir sıra imkanları qaçırmışıq. Ancaq şükür olsun ki, torpağımız durur. Onu təzədən iqtisadi həyata aktiv bir şəkildə qaytarmağın yolları üzərində dövlət başçısının mühüm tapşırıqları var. Mən onları sadalamaq istəmirəm. Yəni, istifadədən kənarda olanlar, əməl olunmaqdan başqa alternativimiz yoxdur. Çünki yeni iqtisadi kurs həm də monopolistlərin xeyrinədir. Niyə xeyrinədir? Çünki indi siyasi mövzu deyil, biraz iqtisadi maliyyə xarakterində biz danışırıq, amma iblis, böyük belə demon obrazı yaradılan Putinin özü belə ölkədən böyük pul kütlələrinin çıxmasının qarşısını almaq üçün maliyyə amnistiyaları, offshore zonalardakı o pulların gətirilməsi üçün müxtəlif güzəşt sistemlərinin tətbiqi, onun mənbəyinin soruşulması və s. deməli, siyasətini həyata keçirməli oldu. Azərbaycanda da bunu hamı dərk eləyir ki, pulun mənbəyini sormaq üzərində savaş aparılsa cəmiyyətdə bolşevizm törəyəcəkdir. Yəni, bütün villa sahiblərinin hamısı cinayətkardır və onlar kriminal pullarla bunu yaradıblar deyilsə, mən 2013-cü ildəki vəziyyəti xatırladacağım. Namizədlərdən birinin vəkili demişdi ki, deməli, 5000-ə qədər olan kreditlərin tamamilə bağlanması vətəndaşlar üçün onlar hakimiyyətə gələcəklər təqdirdə bağlamağın yolunu Potomdardakı bütün villalara əl qoymaqlarına görəcəklər. Mən deyək ki, bu iş qolçamaqlardan da onların əllərindən bütün varının dövlətinin mülkünün alınmağından da daha təhlükəli bir yol açardı cəmiyyətdə. Yəni, özəlləşmə prosesinin təkrara qaytarılması. Ancaq yeri gəlmişkən də yeni bir özəlləşmə prosesi büdcə yükünü də azaldacaq, o cümlədən rəqabət mühitini də formalaşdırmağa imkan verəcək. Amma mən monopolistlərlə bağlı başqa bir məsələ qeyd elədim. Bu da ondan ibarətdir ki, həqiqətən də onların əllərində müəyyən qədər pul kütləsi toplanıbdır. İki forma var. Pul özünə təhlükə hiss eləyən kimi ölkəni tərk eləyir. Ona görə də biz maksimum dərəcədə bu pulların, hətta qara dövriyyə pullarının da Azərbaycan iqtisadiyyatına qoyulmasında maraqlı olmalıyıq. Siz peşəkar jurnalistsiz, şəxsinizə hörmətim var. Bu kanalda mənim hörmət etdiyim bir insanların, yəni bir komandanın gücü ilə nərsəyə gəlir. Ən ağır şərtlər altında belə siz kanalınızı qoruyub saxlayırsınız. Sizə xatırlatmaq istəyirəm. Siz dəfələrlə onu deyirdiniz ki, yəni Azərbaycan iqtisadiyyatının yeni dövrü hamının faydasınadır da. Hamımızın burada yəni uduşu var. Bu bir qrupun, məhdud bir silkin, məhdud bir təbəqənin faydası üçün deyil, eləmi? Bunu hər zaman siz söylürdünüz efirinizdən. Elə olan təqdirdə mən düşünürəm ki, artıq biz cəmiyyətdə qarşı durma prosesini dərinləşdirən o tendensiyaların üstündə durmalı deyilik. Yəni, bugün tənqid ruhu dinlənilir, eşidilir. Və gördüyünüz kimi hamımız amma bunu hamının hamıya qarşı o hopsdan gələn hamının hamıya qarşı müharibəsi kimi də səciyyələndirmək olmaz. Cəmiyyəti bu yaradıcı enerji ilə yeni dövrə yönətmək lazımdır. Mənim üçün ən önəmlisi budur. Baxın, çox ciddi açıqlamalarımız olub. Bizə bunu haradansa təlimatla mı olur, direktivdir mi, təlimatdır mı?
süni şəkildə quraşdırılmış bir sistemdirmi deyənlərə deyirəm ki, yox, bu cəmiyyətin cəmiyyətin istəklərini biz fəal şəkildə normal dövlət idarə etməsinə gətirəndə onun içərisində ekstremistlər özlərinə yer eləyə bilmirlər. Avanturistlərin meydanı daralır və s. Ancaq yekun olaraq idarə etmə böhranı varmı? Mən hesab edirəm ki, əslində hakimiyyətin bütün qollarının funksionallığını mən çox arzulayardım. Etiraf eləmək lazımdır ki, bu gün nə parlament, nə digər hakimiyyət qolları məhz prezidentlik institutu qədər, daha da dəqiq desəm, prezidentin özü qədər cəmiyyətin istəklərinə uyğun hərəkət edə bilmirlər. Yəni, biz əgər parlamentdə bəzən kürəyimizin arxasından sükut edən çoxluğun baskılarını hiss eləyiriksə və onlar dərk eləmirlərsə ki, cəmiyyətdən aşağıdan gələn bir bürkü var, bir hənir var, bir istilik var, bir çağırışlar var, onlar bizə yox, cəmiyyətin o ayrı-ayrı qüvvələrinin çağırışlarından özlərini kənar saxlayırlar və başa düşməlilər ki, bununla da bizə və yaxud dövlət maraqlarına zərbə vururlar. Ancaq dərk eləyənlər də çoxdur. Bugün dövlətə fəal şəkildə öz mövqeyini çıxaranlar var, dövlətin beyin mərkəzi var, siyasi nüsulları var, prezidentin rəyinə önəm verdiyi qüvvələr var. Amma onlar nef sindromu ilə zədələnmiş insanlar deyirlər. Və bir daha deyirəm, əvvəlki dövrə görə bugün hamıdan cavabdehlik çox təhlükəli bir şey olar. Baxırsınız, bizə nə sözlə yekun vurum. Yəni, cənab prezident çağırış elədi ki, nədən öz ölkəmizdə istehsal olunan maşın minilməsin və yaxud da ki, mebel istifadə olunmaz. Məsələ təhcə, yəni cənab prezident hamını eyni maşında otuzdurmaq niyyətində bunu eləmədi ki. Hamı eyni mebeli istifadə eləsin, bu deyildi ki, məsələ. Hamı eyni cür geyinsin, hamı eyni cür yesin. Bu məsələ deyildi. Mercedes maşını minib alman ola bilmirsənsə, dəqiqliyi daha çox qabartmırsansa, şəffaflığa önəm vermirsənsə, nazlifan minməklə də vətəndaşın haqqını tapdalaya bilərsən. Deməli, məsələ yerli istehsala önəm vermək, Azərbaycanın gücünü dərk eləmək və s. Ona görə də mən formulum belədir. Ya hamımız üçün yaxşı olacaq, ya hamımız üçün pis olacaq. Yəni, bu belə bir vəziyyət deyil ki, deyəsən ki, yox, divarları qalın eləyəcəm, qonşu da mənim nə yediyimi görməyəcək. Yox. Belə deyil, artıq bu görünür. Ona görə də mən hesab edirəm ki, müasir dövrün ən yəni, çətin o çağırışlarında lideri yenə İlham Əliyevdir. Azərbaycan insanının bütün gözləntiləri məhz ölkə başçısındandır və o da bunu çox uğurla, xüsusilə də son 4-5 ayda fəal bir şəkildə idarəçiliyə gətirməkdədir. Amma unutmayın, bu o qədər asan məsələ deyil. Çünki o məşhur filmlərdəki kimi o pislərin toparlanıb bir araya gəlib divers eləməyə, sabotaj törətməyə gücləri var. Kamran bəy, bu belədir. Yəni, siyasi hakimiyyət fəlsəfəsi, idarə etmənin fəlsəfəsi budur. Siz görürsünüzmü indi bugün dəmir barmaqlar arxasından sərt bəyanat verən keçmiş nazirlərdən kimsə necə danışır? Amma zaman vardı ki, onu ən adios fiqurlar sırasında bu hakimiyyətin əleyhdarları çəkirdilər. Həbsdə olduğu üçün, yəni onun cavab almaq imkanımız yoxdur. Ona görə də qətiyyən niyyətim kiminsə şəxsi üzərində gəzişmələr deyil. Niyyətim ondan ibarətdir ki, baxın, yəni bir adamı tutub vəzifədən çıxarırsan, dərhal onun ətrafında xüsusi bir müdafiə istehkamları düzəlir. Cəzalandırırsan, həbsə atırsan, hüquq müdafiə qurumlarının hamısı onun üzərindən dövləti vururlar. Bəs yol nədir? Yol ondan ibarətdir ki, baxın, xidmət getdikcə hökumətləşir. Getdikcə hökumətin səlahiyyətlərini ələ keçirir. Və mən elə hesab edirəm ki, əslində dövlət başçısı bir az obrazlı desəm, asan inqilabı öz həyata keçirir. Zahid mən, çox az vaxtımız qalır, ona görə də çox qısa istəyirdim. Ancaq deyirsiniz ki, işlər gedir, iş proseslər gedir və yeni, belə deyək də. Ancaq biz bunu da görürük ki, əngəllər də var bir tərəfdən. Həm də bəzən beyin mərkəzləri işləyirdirsə, bəzən bir fərman verilir, sonradan geri oxunur həmin fərmanlar. Və bunlar da bir çaşqınlıq yaradır. Misal üçün, maliyyə bankla bağlı, mərkəzi bank, hansısa bir bankı bağlayır, lisenziyasını əlindən alırsa, hərsi günü, kimlərsə ya mani olur və yaxud da ki, kimlərsə danışıqlara gedir, nələrsə danışırlar orada, yenidən həmin bank açılır və yaxud da ki, ziyanlı banklar kənarda qalır, bəzən yaxşı banklar vurulur. Bunlar var və fərmanlar, prezidentin öz verdiyi fərmanlar sonradan geri oxunur. Monopoliyalarla bağlı təkliflər səsləndirilmiş ki, monopoliya, gömrükdəki monopoliyalar tamamilə ləğv olunsun. Amma biz bugünlərimi nə görürük? Bugün görürük ki, monopoliyalar ləğv olunsa da, yəni bu sözdə qəti qərar verilsə də, bunun tətbiqini biz görə bilmirik bugünlərim. Ən azı bunun ucuzlaşmada görməliyik biz. Brokerlər ləğv olunub, bu dəqiqdir. Lakin indi daha başqa bir vəziyyət qarşısında qalmışıq. Dünənə qədər sizin dediyiniz kimi,
Məsələn, bir tır, real danışıram ki, abstrakt xarakter daşımasın. Bir tır hər hansı bir yükü ölkəyə daxil elətdirən şəxsi tıxarşı müəyyən bir qədər vəsaiti ödəyirdi bu rüsum əvəzinə rəsmi olaraq dövlətin büdcəsinə keçirdi. Qalanları məlum ünvanlara gedirdi və s. Və vətəndaş oturub hesablayırdı ki, o rəsmi ödəmələr həyata keçirsə, bundan daha artıq ödəməli olardı. İndi qanun tətbiq olunub. 15% gömrük rüsumu, üstə gəl 3% gömrüyə xidmət haqqı, üstə gəl 18% əlavə dəyər vergisini vərbaşdan verir. 36%-li yük yaranır, üstə gəl. Vətəndaş hətta öz adına, hətta belə demək mümkünsə, öz evinin istifadəsi üçün gətirdiyi bir mebel əşyanı kiminsə hansısa adında vöyünü olan şəxsə yönətməli olur. Beləliklə də sabah vergi qurumları gəlib ona deyəcəklər ki, məsələn, adına 30-35 min manatlıq mal daxil olub. Sən də bundan sadələşdirilmiş qaydada 4% də əlavə vergi. Beləliklə 40% yük yaranır və siz ona görə monopoliyanın ləğvini real olaraq qiymətlərin dəyişilində hiss eləyə bilmirsiniz. Ona görə də parlament çox çevik qərarlar verməlidir. Mən o məşhur misalı biraz dəyişmək istəyirəm. Devalvasiya o qədər qorxulu deyil. Nəinki o deməli sosial-iqtisadi qərarlarla, vergi dərəcələrinin dəyişdirilməsi ilə, gömrük rüsumlarının endirilməsi ilə və s. müşahidə olunmayanda onda şeytana çevrilir. Bu gün gömrük rüsumlarını azaltmalıyıq. Xidmət haqqını ki, onlar deməli demək olar ki, tamam ləğv eləməyə istəyirlər. Bu yöndə addım atmalıyıq. Sərhəddə hələ satılmamış mala əlavə dəyər vergisini tətbiq eləməməliyik. Bu halda sizə əmin eləyirəm ki, çox qısa bir zamanda siz bananın üzərində bir şəxsin, başqa bir məhsulun üzərində başqa adamı görməyəcəksiniz. Yəni, belə demək mümkünsə, o qədim Misirdə ayrı-ayrı məhsulları ki, ilahiləşdirmişdilər və onu ayrı-ayrı adlara çıxırdılar, bu hadisədən xilas olmuş olacaq. Məsələnin başqa bir tərəfi. Mən düşünürəm ki, deyirsiniz ki, bu nəticələri biz geniş şəkildə hələ ki, hiss eləmirik. Yəni, vətəndaş bugün verilən o qərarları öz həyatında yaşamır, həm də ona görə ki, ayrı-ayrı qərarlar sonradan geri çəkilir. Bəziləri pis deyil ki, geri çəkilir. Pis olardı ki, inad eləyəsən. Məsələn, 10 min dollara qədər vətəndaşın sərhəddən, gömrükdən malları daxil eləmək hüququnun bərqərar olunması. Belə bir vəziyyət yaratdı ki, həmin o maliyyə ajiotajı dövründə, dollar kütləsinə kütləvi ehtiyac olan dövrdə insanlar həmin 10 min dollardan istifadə edərək pul kütləsini ölkədən çıxarırdılar. Yəni, 10 min şəklində çıxarırdılar. Və bəllidir ki, bu sadə insanlar deyildir, yəni xüsusi qüvvələr idilər. Ona görə də qərar sonradan geriyə çəkildi. İkinci məsələ, o qeyd etdiyiniz 50 min dollardan 20% yığım haqqının tutulması. O da aydınlıq yaradılmışdı ki, söhbət bir adam var, o gedib Türkiyədə böyük villalar almaq istəyir, onlara tətbiqindən danışılırdı. Yəni, xarici partneri olan, investordan və s. bütün bunların heç birinə tətbiq olması deyildi o məsələ. Çox təəssüf ki, onun təqdimatı da yanlış olmuş deyə cəmiyyətdə hamını qorxutmuşdu ki, belə pul kütləsində siz necə nəzarət edəcəksiniz? Ancaq mən başqa bir məsələ demək istəyirəm, heç bir ekspert inciməsin və bunu da belə çağırış kimi də qəbul edə bilərsiniz. Mən əminəm ki, bunu yaxın bir ayda, ay yarımda da onlarla təşkil edə bilərsiniz. Mən çox təəssüf edirəm ki, devalvasiya şorlarda da xeyli deməli, nataraz vəziyyətlər yaradıbdır. Mən hələ də çox-çox mənəm-mənəm iqtisadçılardan, çox peşəkar özlərini sayanlardan və hər gün demək olar hökumətə barması gələnlərdən adi bir suallara normal şərhləri görmürəm. Və mən görürəm ki, onlar sadəcə üzdə olan ayrı-ayrı məsələlərdən çıxış edirlər. Məsələn, siz onlardan soruşun. Manat düz bir il bundan əvvəl. Dollar qarşısında hələ, yəni güclüydü da, 78 qəpik 1 dollara bərabər idi. Onda 34.5%. Dekabrın 21-də isə 48.9%, amma beləliklə də 78 idi onda, sonra isə 156-ya çevrildi. Riyazi qaydada bu artıq 100% demək. İndi siz onlardan soruşun. O mənəm-mənəm iqtisadçılar, hansı ki, onların bəzilərini mən kimyagərlər hesab edirəm, gerçəkdən də. Yəni, heç kim də inciməsin. Soruşun. Manatın dollar qarşısında devalvasiyası 100%. Manatın alıcılıq qabiliyyətini nə qədər aşağı salıb? Avtomatik deyəcəklər 100%. Siz ondan sonra onlarla danışsanız, mən bilmirəm, mən onları iqtisadçı saymayacaq. Amma siz bu sizin jurnalist olaraq hüququnuzdur ki, danışarsınız. Ona görə də bir sıra vəziyyətin, bir sıra parametrlərin şərhi doğru deyil. Yəni, dediyiniz kimi, bank sektoruna bağlı məsələləri sadəcə düzgün şərh eləmirlər. Amma bu da doğrudur ki, bankın
həyatınla bağlı o bir partiyadır. Bunu dayandıraq kimi fəaliyyətini, yəni partiyanın fəaliyyətinə sərəncam verməklə bərabərləşməməlidir. Bank arxasında böyük əmanətçilər ordusunu saxlayır. Hətta o kiçik banklar belə ümumi maliyyə bank sektorunun çox əhəmiyyətli bir həlqələridir. Ona görə də elə hesab edirəm ki, bu sonuncu cümləmdir. Bu təyyarə uçuşları üçün filan bu turbulentlik sözündən istifadə edirlər. Belə sayaq ki, iqtisadi maliyyə turbulentliyi dövründə belə hallar baş verəcəkdir. Amma bunu idarəçilik böhranı kimi xarakterizə eləməyi düzgün saymaram. Bu onda olar ki, dövlət başçısının ümumiyyətlə komanda üzərində idarəçiliyi həzm olunmur, müxtəlif aralıq mərkəzlər yaranır. İskəndər Həmidov deyir ki, yox, mən ayrıca bir partiyayam. İsa Qəmbər deyir ki, mən Şadepedən gəlmişəm, Elçi bəydən sonraki hakimiyyət mən olmalıyam və s. Çox mərkəzlilik yaranır. İndi Azərbaycan elə bir məmuru yoxdur ki, İlham Əliyevin iradəsi qarşısında dayana bilsin. İki, Azərbaycan insanı bugün o kart blanş ki, belə terminindən istifadə edilsə, yenə də etimad kreditini dövlət başçısına verir ki, bu ayrı-ayrı məmurlardan da xilas olmaq, eyni zamanda iqtisadiyyatı yeni dövrə daşımağı da bu ölkənin lideri aparsın. Və mən əminəm ki, cənab prezident bu vəziyyətdə ölkəni gücləndirmiş çıxacaqdır. Təşəkkürüm bilirəm, Zahid Məhəm. Gəldiyiniz üçün, suallarınızı cavablandırdığınız üçün suallar çoxdur, amma vaxtımız məhduddur. Çox təəssüf ki, aktual verişi burada işini yekunlaşdırır. Bugünkü qonağımız Milli Məclisin deputatı Zahid Oruc idi. Növbəti görüşlərə dək salamat qalın.